Azerbaycan'ın eski bakan yardımcılarından Nuriyev, Genelkurmay Başkanı Necmeddin Sadıkov'un vatana ihanet ettiğini söyledi. Azerbaycan ordusunun askeri başarılarından bahseden eski bakan yardımcısı Nuriyev, artık mağlup bir ülke olan Ermenistan'ın bir zamanlar Kelbecer bölgesini işgal ettiğini söyledi. 1993'te Kelbecer'in vatana ihanet sonucu işgal edildiğini ifade eden Nuriyev, Kelbecer işgalini o sırada ordunun başında bulunan Azerbaycan Silahlı Kuvvetleri Genelkurmay Başkanı Orgeneral Necmeddin Sadıkov ve diğer bazı yetkililerin ihanetine bağlıyor. Ee, burada neler olup, Azerbaycan Müdafaa Nazırı'nın şahsiyet olup 2729 nefer. tanklar 10 adet, piyadaların dövüş maşını 5 adet. Top və minamyotlar 43 ədəd və 2 dənə ZU 23 tipli batareya olub. Və burada qəribə olan nədir? Yəni bu adamlar danışırlar. Çünki bu adamlar Kəlbəcərin getməsini 10 gün, 15 gün qabaq belirdilər. İndi Rusiyanın sülm əramlarının söyənlər, Rusiyaya əleyhinə danışanlar, bəs niyə Rusiyanın razılığına siz getdiniz Kəlbəcəri verdiniz? Kəlbəcərin Bu belirsiz bu boyda qənat olmaz. Bu ələl axır üzə çıxmalıdı. Bu məsələlər. Bu adamlar danışırlar. Bunları inandırdılar ki, guya bu Kəlbəcər Dağlıq Qarabağın ərazisi olmadığına görə işğaldan sonra BMT-də e, bəyanatna qəbul olunacaq. O dəqiqə bütün ərazilər boşaldılacaq. Bunu ruslar inandırdı bunlara. Artıq mart ayının 15-indən bilirdi ki, Kəlbəcər gedəcək. Nəyi gizzdirdilər? Yalanla danışırlar bunlar. Və görüm 2 dənə dozor maşını gedib çıxmayıb. Dey toplar 21 dənə. Bilirsiniz, bu qədər olmazdı. Bu gündənən Bakıdan gedən ordu da yoxa çıxıb yolda. Gedib Kəlbəcərə çıxmayıb. Və onun qarşılığında Ermənlərin nəyi var idi orda? 2700 bizdə 1500 əsgərləri olub. 10 tank bizdədi, 7 onlardadır. BMP bərabərdir. Minamyot 43 ədəd bizdədir, 11 ədəd onlardadır. Və sonda nə olur? Deyirlər ki, Kəlbəcərdə yəni işğal olunub. Kəlbəcərdən ordunu kim geri çəkdi? Kim əmr verdi Kəlbəcərdən oru geri çəkilsin? Kim idi orada? Bunu general Zaur Rızayev çıxdı izah elədi. Amma bu günə qədər də ona qayıtmadılar, çünki o adamlara sərf eləmirdi. O adamlar bu gün də xəyanətlə məşğuldur. Bu gün də onlardan müdafiə nazirdir indi var kim nədə alın deyə bilərsiniz. Bir məsələn Nəzmiəddin Sadıqov. Tam məsuliyyətlə deyirəm. Nəzmiəddin Sadıqov, Zaruzəyevin deməli rəhbəri idi, korpusu Laçından çıxartmağının, deməli Laçının ə, arxa təkəlbəcə tərəfi hamısı bizdə idi. Bir koridorla Laçın işğal olunmuşdu. Bunu bu gündə artıq bu müddətdə Nəzmiəddin Sadıqovun hər şey dedilər. Amma yaxşı, bunu o vaxt niyə açmadı? Siz hakimiyyətdə idiniz və bildiniz ki, Kəlbəcər getdi. Niyə necəbədin Sadıq o vaxt həbs eləmədiniz? Çünki bu razılaşdırılmış idi. Orda döyüşdə azı Azərbaycan... razılaşdırılmış ruslarla. Ruslar, ruslar aldatdı bunları. Azərbaycan bu günləri İlham Əliy ev bunların bu Azərbaycan xalqına verdiyi bəlaları təmizləməklə məşğuldur. Atalar misal verir, dəli quya bir daş atdı, yüz ağlı çıxarda bilmədi. Bunlar getdilər, birincisi Azərbaycanı atətə soxdular minus qrupuna və 30 ildə heç bir müvəffəqiyyət, 28 ildə heç nə qazanmadım. İkincisi Kəlbəcəri razılaşdılar ki, keçsin güya e, deməli Təlcəs şurası bir 822 nömrəli bir düzə bir qərar verdi. İcrası olmadı, sonrakılar da batdı. Üçüncüsü Azərbaycan orada 600 nəfər şəxsiyyət şəhid oldu Kəlbəcərdə. Amma o 600 nəfər ermənlərin 900 nəfərin öldürüb Rəsm məlumatdır bu. Bizim <laughs> onların tanklarının 7-sindən 6-sını bizimkilər məhv eliyib. Amma görün nə oldu? 25 ədəd topdan Minamyotdan bizə 18-i qaldı. 7-sini Ermənlərə verdilər. Ermənlər götürdülər onları. Və bu ə, xəyanətin nəticəsində bu qədər şəhid verən bir rayon, ən böyük rayon 1936 kvadrat kilometrdir. Ermənlər nə etdilər? İki vertolyotla gəldilər, indi helikopter deyirlər, nə deyirlər? Kəlbəcərdən qadınları yığdılar, apardılar. Gənc qızları yığdılar, apardılar Azərbaycanlılarla. Bə bu var... tali məlum qalmadı onlar. Tali, tali də məlum olmadı ki, bunlar hara getdilər, nə oldu bunların başına, nə bə, gəldi? Bu qədər Azərbaycan qadınını bu qədər et şərəfsiz ermənlərə gəlib aparanda sənin hava hücumundan müdafiə qüvvələrin harda idi? Siz harda idiniz? İndi çıxıb yer-yerə danışmaqla deyil. Yəni təkcə Kəlbəcərlən deyil ki bu. Digər rayonlarda da həmin məsələ var. Yəni mən onlara toxunma. Xocalda da həmin xəyanətlər olmuşdu. Yəni bilisiz, bu gün indi gəl bunlar danışırlar. E, necə olur ki, Azərbaycan ordusu girir Füzuli, Qubadlı, Zəngilan, Çəbrayıl, oradan Hadrud çıxır, Şuşa'n azad eləyir, amma şimalda olan Azərbaycan ordusu bir mərovu azad edənlər ki, deyəndə Ağdaranın yani kəndin. Niye gitmediler qabağa? Çünkü xayanat var idi. Bugün de xayanat var idi. Bugün de var. Çünkü Cənab Prezident dedi ki, gecikmeler var. Ondan artık yani deyə bilmezdi. De Bəli, müşavirə gecikmeler var. Azerbaycan'ın cephe hattında elde ettiği tarihi zafer sonrasında Dağlık Karabağ bölgesinden çekilme kararı alan Ermenistan ordusu 28 yıldır işgal altında tuttuğu toprakları terk ediyor. 27 Eylül'de başlayan ve yaklaşık bir buçuk ay süren çatışmalarda hem personel hem de askeri araç gereç tarafında ciddi kayıplar vererek cephe hattında telafisi mümkün olmayacak şekilde darbe yiyen Ermenistan ordusu, bu sefer de içine sindiremediği yenilginin acısını kendince geri çekildiği köyleri ateşe verip ortalığı yıkıp dökerek çıkarmaya çalışıyor. Geri çekilmelerin tamamlandığı bölgeleri ziyaret eden Azerbaycan Cumhurbaşkanı İlham Aliyev ise Ermenistan'ın işgal ettiği bölgelerdeki sivil yerleşimleri, okulları, hastaneleri, tarihi abideleri, mescitleri ve mezarlıkları yerle bir ettiğini söylerken, uluslararası uzmanların katılımıyla maddi ve manevi zararın hesaplanacağını ve Ermenistan'ın uluslararası mahkemelere verilerek tazminat talep edileceğini kaydetti. Aliyevin bu açıklamasının ardından Ermenistan ordusunun geri çekildiği bölgelerde verdiği zararların tespiti için beklenen çalışma grupları ise kurulup görevlerine başladı. Öte yandan işgalden kurtarılan bölgelere uluslararası kuruluşlar ve bilir kişiler de davet edilecek. Yapılacak incelemelerde zararın hesaplanmasının ardından Ermenistan aleyhine uluslararası mahkemelerde tazminat davaları açılacak. Ermenistan ordusu tarafından yakılıp yıkılan yerleşim yerleri ve ormanların yanı sıra 28 yıldır işgal altında tutulan Dağlık Karabağ bölgesinde Ermenistan hükümeti tarafından sömürülen altın ve civa gibi kıymetli maden yatakları ile tarım arazilerinde oluşan kayıp ise ayrı ayrı hesaplanarak tazminat talebinde bulunulacak. Yapılan değerlendirmelere göre, Ermenistan'ın işgal altında tuttuğu Dağlık Karabağ bölgesindeki zarar 50 milyar dolar civarında uluslararası mahkemelerden bu yönde bir tazminat kararı çıkması halinde ekonomik olarak çöküşte olan Ermenistan'ın ödeme yapamaması halinde bu rakamı toprak vererek karşılayabileceğinin de altını çizen uzmanlar, tarihte bu tarz durumların örnekleri olduğuna da dikkat çekiyor. Öte yandan hükümet yetkilileri ise bölgedeki tahribatın yabancı basın yayın kuruluşları bölgeye davet edilerek kayıt altına alınıp belgeselleştirilmesi gerektiğine vurgu yaparken mahkemelerin karar sürecinde bu kayıtların etkisi olacağının da altını çiziyor.